Selam dostlar, ailenizin en değişik kanalına hoş geldiniz. Şu an Ateşler Ülkesi, Kürekler şehri Bakü'deyim. Azerbaycan biliyorsunuz son dönemde büyük bir kahramanlık hikayesine sahne oldu. Burada Karabağ Savaşı kazanıldı ve bu Karabağ Savaşı'nda nice kahramanlık hikayeleri var. Hangi rayona gittiysem, hangi adama selam verdiysem ya bir eşi ya bir dostu ya gaziydi ya şehitti ya da bizzat kendisi savaşa katılmıştı. Buradaki ambiyansı yaşayınca, gezince Karabağ Savaşı'nın ne kadar büyük ve yani anlatamıyorum, gerçekten ne kadar önemli bir zafer olduğunu ben burada insanların içerisinde geçerken daha iyi anladım ve insanların bu konuda ne kadar kenetlendiğini daha iyi gördüm. Şu an Karabağ'a girmek için elimden geleni yaptım ama maalesef Karabağ'a girmek nasip olmadı. Gerekli izinleri alamadım ya da geç kaldım başvuru için. Şu an burada ilginç bir müzeye geldik. Ermenistan Savaşı'ndan kalan ganimetleri gezeceğiz ve buradaki görevli arkadaşlarımdan rica ettim. Onlar da sağ olsun müzeyi gezmemizde bize yardımcı olacak. Hadi şimdi gelin bakalım buralarda neler var. Dağlı Qarabağ münaqişəsi başa çatır. O ki qaldı statusa, mən öz çıxışlarımda statusun ünvanını göstərdim və bir də ora qayıtmaq istəmirəm. Status hardadır, onu hər kəs bilir. Və hesab edirəm ki, Ermənistan üçün və erməni xalqı üçün bu məsələ nə qədər az dilə gətirilərsə, o qədər də yaxşılar. Park Bakü'nün çok merkezi bir noktasında, sahil şeridi dediğimiz yerin hemen birkaç kilometre ilerisinde çok güzel bir yere yapmışlar, merkezi konumda. Burada arada bu müzenin, parkın tam adı Harbi Ganimetler Parkı. Böyle de görebilirsiniz, çeşitli noktalara yayılmış şekilde parkın içerisindeki ne var, nerede ne yok görebileceğiz. Şimdi burada bizi gezdirecek arkadaşla tanışalım. Şimdi arkadaşımızla tanışalım. Öncelikle burada video çekmemi kabul ettiğiniz için teşekkür ederim. Bana da eşlik edeceğiniz için de teşekkür ederim. İsminiz neydi? Çok sağ olun. Adım Mehim Məmmədova. Bugün sizə bələdçilik eləyəcəm park haqqında və sizin bu park haqqında məlumat vermək istəyirəm ki, parkın 5 hektar ərazisi var və burada 300-ə yaxın belə deyək eksponat var və bunların 140-ı sırf texnikadır, digərləri isə ümumiyyətlə təkərli maşınlar və ümumiyyətlə sırf silahlar yerləşdirilmişdir. Bu gördüyünüz ümumi bizim parkın xəritəsidir. Burada yerləşdirilən Azərbaycan bayrağı gördüyünüz kimi ümumiyyətlə bütün texnikalar və Azərbaycanlıların keçməməsi üçün yaratdıqları sədlər və səngər, bütün bu texnikaların hər birinin yanından keçərək ümumi bu haqda sizə məlumat deyəcəm. Burada isə gördüyünüz kimi bizi Azərbaycan Respublikasının əskərləri qarşılayır. Hər biri elit qüvvələrdir, xüsusi təyinatçılardır. Hamısı burada yerləşdirilib və bizim torpaqlarımızın azad edilməsində çox müstəsna böyük rolları vardır. Hamısı bu formada burada yerləşdirilibdir gördüyünüz kimi. Və burada isə mayınlar yerləşdirilmişdir. Böyük olanlar tank əleyhinə minalar, kiçik olanlar piyada əleyhinə olan minalar, hər biri zərərsizləşdirilmişdir. Hal-hazırda tam zərərsiz formada yerləşdirilib burada. Və burada gördüyünüz tank əleyhinə raket kompleksidir. Əsasən tankları zərərsizləşdirmək üçün istifadə ediblər. Və burada gördüyünüz alətlər isə əsasən minaların yerləşdirilməsi üçün olan cihazlardır və hər birindən, yəni sadəcə bizdə çoxdur, yalnız burada bir nümunə olaraq yerləşdirilmişdir. Burada gördüyünüz isə 2000 maşın nömrələrindən hazırlanmış bir stendi görürsünüz. Burada yerləşdirilib və bunların hər biri, belə deyək ki, ermənilərə cavab olaraq hazırlanmışdır. 1-ci Qarabağ müharibəsində ermənilərin Azərbaycan torpaqlarını işğalçı yürüşləri ilə başlayırdı və bunun nəticəsində də belə deyim ki, sizə 1 milyona qədər məcburi köçkün olmuşdur və bu məcburi köçkünlər Azərbaycanın müxtəlif rayonlarında, Bakıda yerləşdirilmişdir. Kendi torpaqlarından bizim belə deyək ki, insanları, sivil əhalini qovmuşdular ermənilər. Bu plakalar Ermenistan plakası yani. Bəli, hər bir erməni plakası və bunun eynisini 1-ci Qarabağ müharibəsindən sonra Kəlbəcərdə belə bir divar yaratmışlar özləri üçün. Bizim sivil əhalinin, insanların maşın nömrələrindən istifadə edib, plaka nömrələrindən istifadə edərək belə bir divar yaratmışdılar və bu divarı bizi aşağılamaq üçün yapmışlar. Yəni bu isə gördüyünüz divar isə onlara cavab məqsədi ilə hazırlanmış və bizim prezidentin sözləri ilə Qarabağ Azərbaycandır, Qarabağ Azərbaycana məxsusdur sözləri vasitəsilə də onlara bir cavab olaraq hazırlanmışdır.
Burada isə 27 sentyabrdan 10 noyabra qədər 44 günlük Vətən müharibəsi tarixində olan bütün xronologiya, torpaqların azad olunduğu tarixlər hər biri burada qeyd olunmuşdur və burada gördüyünüz kimi halqalar 3 formadadır. Qara, qırmızı və qara-qırmızı olaraq 3 formada yerləşdirilmişdir. Qırmızı olan tarixlər bizim torpaqların erməni tapdağı altından azad olunan tarixləridir və gördüyünüz kimi böyük olan halqalar isə strateji cəhətdən daha önəmli torpaqların azad olunduğu tarixlərdir. Məsələn, belə deyim ki, sizə Hadrut olsun və yaxud da ki, Xudafərin körpüsü olsun və digər bunun kimi ərazilərdir. Və qara olanlar isə ermənilərin Azərbaycanlara qarşı törətdiyi terror əməllərin olduğu tarixlərdir. Məsələn, 3 dəfə Gəncədə oktyabrın 4-ü, 10-u və 17-si tarixlərində, oktyabrın 15-i Tərtərdə və son olaraq isə oktyabrın 28-də Bərdədə törətmişlər və insanlar gecə yatdığı zaman onları Smerç və Toçqavu raket atəşləri vasitəsilə atəşə tutmuş və belə deyək ki, dinc əhalini, günahsız əhalini bu formada gördüyünüz kimi öldürmüşlər, onun üçün istifadə etmişlər və bu gördüyünüz qırmızı-qara olan tarixlər isə həm bizim torpaqlarımızın azad olunduğu, həm də onların bizə qarşı terrorçu əməllərinin baş verdiyi tarixlərin eyni anda baş verdiyi tarixlərdir ki, hər biri eyni anda baş vermişdir. Və gördüyünüz bu müharibə ərzində sırf sizə belə deyim ki, 11 nəfər uşaq, gördüyünüz kimi 94 ədəd, yəni heç bir günahı olmayan adi şəxslər həlak olmuşdur müharibə ərzində. Yəni sırf müharibə alanında deyil də bizim adi torpaqlarda, məsələn Gəncə heç müharibə zonasına daxil deyildir. Amma onlar ora raket atmışlar və bunun nəticəsində ümumiyyətlə belə sizə deyim ki, Bərdəsi, o Bərdəsi olsun və yaxud da ki Gəncəsi, Tərtəri, bunların hamısının ümumilikdə 400-dən çox ümumiyyətlə insan yaralanmış və hardasa sizə dediyim kimi 11 nəfər uşaq, 94 nəfər isə mülki şəxs həlak olmuşdur. Bu gördüyünüz İskəndər M raketi Makedoniyalı İskəndərin şərəfinə İskəndər adı verilmişdir və əsas məqsəd Şuşanın dağıdılması olmuşdur və gördüyünüz kimi bu raketin uzunluğu 7,2 metrə qədərdir və 500 kilometrə qədər, 50 kilometrdən 500 kilometrə qədər atış məsafəsi var. Başlıq hissəsi, gövdə hissəsi və motor hissəsi olaraq baxın belə müxtəlif hissələrə bölünmüşdür və orada olan kompleks tərkibi vasitəsilə 6 araç vasitəsilə də bu raket həmin əraziyə daşınmışdır və mən sizə bir faktı da vurğulayım ki, bu İskəndər M raketini yalnız bu Rusiya istehsalıdır və bunu yalnız Ruslar kəndisi istifadə edə bilərdi. Yəni bunun müharibədə istifadəsi qeyri-qanunidir, qeyri-qadağandır. Qadağandır əslində. Çünki dediyim kimi bunun Y və K variantları olur ki, versiyaları. Onu istifadə etmək bəli uyğundur. Amma M versiyasını yalnız Rusların özü istifadə edə bilərdi. Amma gördüyünüz kimi 2-ci Qarabağ müharibəsində ermənilər tərəfindən istifadə olunmuşdur. Şimdi burada bir aydınlatma gibi görüyoruz ama bu isə özü tank mərmisinin gilizlərindən hazırlanmış bir işıqlandırma, aydınlatma sistemidir. Məqsəd onu bildirir ki, biz torpaqlarımızı azad etmişik. Artıq biz belə deyək ki, firavan azad yaşamaq istəyirik və öz dünyamızı işıqlandırırıq mənasını ifadə edir. Məsələn, gördüyünüz bu oturacaqlar hər biri silah sursatların yeşiklərindən hazırlanmışdır. Məqsəd onu daşıyır ki, biz artıq istirahət etmək istəyirik, biz müharibə istəmirik və torpaqlarımızın azad olunması, azad olunub və orada həmin torpaqlarda yaşamaq istəyirik, onu bildirir. Və gördüyünüz kimi sol tərəfdə olanlar hər biri sihalarla, bayraktarlarla vurulmuş formada burada yerləşdirilibdir. Məsələn, gördüyünüz bu T-72 tankı Füzulidə vurulmuş vəziyyətlərə keçirilibdir. bu şu an insansız hava aracıyla vurulmuş bir tank değil mi? Bəli, bəli. Bu parkda ən köhnə texnikalar onların toplarıdır. Hansı ki 1947, 1945-ci il istehsalı, hər biri 2-ci Dünya Savaşından qalmış belə deyək ki, texnikalardır və ermənilər Azərbaycanlara qarşı bu müharibədə istifadə ediblər. Və belə olan yük maşınlarının hər birində əsasən silahların, əskərlərin müharibə alanına daşınması üçün istifadə olunan maşınlardır ki, hansı ki sihalarla, pilotsuz uçuş aparatlarıyla və bayraktarlarla bu formada zərərsizləşdirilib. Demin anlattın aslında da. Şimdi doğru anladın değil mi? Bu kısım Ermenistan askerlerinin bırakıp kaçtığı Evet. ganimetler. Evet. Sizin de daha sonra alıp buraya getirdiniz. Evet. Burada gördüyünüz T-72 tankı düz illəsindən zərərsizləşdirilib. Bu da onu göstərir ki, bizim ümumiyyətlə əskərlərimiz necə dəqiq zərbə atəşi vasitəsilə onların texnikalarını bu formada zərərsizləşdiriblər. Bir dakika. Şu an bunun ucunu ateşle mi yaptın? Evet, ateşlə yapmışlar. Dəqiq zərbə ilə düz illəsindən vurulmuş. Yani biz buradan ateş atıyoruz 100-200 metreden ve tam Evet. ucuna denk getiriyor. Evet, evet. Vay be. Burada gördüyünüz isə
480'e yaxın kaskadan hazırlanmış bir eksponatdır. Burada yerləşdirilib. Burada yerləşdirilən kaskalar öldürülmüş əsgərlərin deyil də müharibə zonasında və ümumiyyətlə kazarmalarında, səngərlərində qoyub qaçmış əsgərlərin kaskalarıdır. Bu formada burada yerləşdirilmiş. Yəni heç biri öldürülmüş əsgərlərin kaskaları deyil. Burada gördüğünüz eksponat ise mesela benim için en maraqlı eksponatlardan biridir. Çünkü gördüğünüz kimi minaların yerləşdirilməsi üçün olan bir maşın ve bu diğer maşın vasitəsilə də minaları torpağa bastırmaq üçün istifadə etmişlər. Oradan minanı götürüp tank aleyhinə minalar olmuş içerisinde. Oradan minanı götürüp əskerin biri buraya yerləşdirir. Buraya yerləştirdikten sonra bu mayın böyle gelir ve İlk kat vasıtasıyla torpak kazılır. Bu savaş alanında, bu makine savaş alanında bu binlerce, on binlerce, belki yüz binlerce mayına döşüdükleri alet. Evet, bu aletten istifadeler onlar vakit kazanmış ve daha çok mayınlar döşemişler. Normalde elle döşediğimiz zaman daha çok vaxt gelir. Ve ona göre bu tip maşınlardan istifade edərək gördüğünüz kimi minalar döşəməyə davam edilmişler. Ve bizimkiler tarafından raket atılmış ve içerisindeki olan bütün minalar hamısı aynı anda partlamışlar. Yani şu an o içindeki parçalar mayın parçası. Evet, evet, mayın parçaları. Tank aleyhinə mayınlar. Yani mayınlarıyla birlikte patlatmışlar. Evet, bizimkiler tarafından partlamışlar ve ümumiyyətlə Füzulidə baş vermiş bu hadisə. Füzulidə, evet. Burada ise zincirlenmiş bir asker görürük. Bu niye burada yerləşdirilib? Ümumiyyətlə müharibə ərzində elə bir videolar yayıldı ki, Ermeniler kendi komutanları tarafından böyle dövüş postlarlarında zincirlənirdiler ki, dövüş postlarını koyup kaçmasınlar. Ermeni əsgərləri ümumiyyətlə qorxularından dövüş postlarını koyup kaçmak istəyirdiler ve o zaman öz komandirləri tərəfindən belə zincirləndilər ki, dövüş postlarında kalsınlar. Bu onun bir maketidir burada hazırlanıb. Burada gördüğünüz komandir odası. Yani burada gördüğünüz her bir şey, bütün qənimətlər her biri oradan komandirin otağından gətirilib gördüğünüz kimi. Bu haritanı kendileri tarafından hazırlanmış Füzuli Şuşa Cəbrayıl istiqamətində. Mavi olanlar bizim postlarımız ve bizim hərəkət nöqtələrimiz, qırmızılar ise onların postları ve hərəkət nöqtələridir. Bu harita 2019-cu ildə hazırlanmış. Yani kendileri tarafından hazırlanmışlar ve gördüğünüz kimi burada olan bütün eşyalar vurguladığım kimi hamısı erməni komandirin otağından gətirilib her biri. Bəli. Ve bütün səngərin ətrafı gördüğünüz kimi belə tikanlı məftillərlə əhatələnmiş formada hazırlanıb və burada gördüğünüz ağaçları isə bizim meşələrdən kəsib özləri üçün bu formada səngər hazırlayıblar. Hər biri bizim torpaqlarda olan bəli meşələrdən kəsilmiş ağaclardır. Bu isə el yapımı silahlardan biri. Yenə səngərdə yerləşdirilib və üzəri gördüğünüz kimi bu formada torla örtülüb ki, maskələmək üçün istifadə ediblər ki, bizim pilotsuz uçuş aparatlarının kəşfi zamanı ortaya çıxmasın. Şimdi ben bu müzeye gelmeden önce müziği araştırıyordum tabii ki. Hani ne var ne yok. Fotoğraflara, videolara falan bakıyordum ve beni en çok etkileyen noktalardan birisi bu yer oldu. Şu an burada gördüğünüz askerler Ermeni askerleri. Muharebere sırasında Ermeniler artık yavaş yavaş geri çekilmelere başladığında ya da güç kaybettiğinde internette ve sosyal medyalarda Ermeni askerlerin yukarıdan ve teçhizatların nasıl vurulduğunu görüldüğünde Ermenilerin içerisinden savaştan kaçmaya çalışan insanlar olmuş, askerler olmuş korktukları için. Ama bu sayı giderek arttığı zaman komutanlar böyle bir yola başvurmuş. Askerleri siperlerin içine zincirlemişler ve askerler buradan kaçamıyorlar. Bu şekilde birçok nokta varmış. Bu şekilde askerler ne oldu bilmiyorum ama yani beni çok etkilemişti. Düşünün yani insan yani savaşın her türlüsü aslında kim ne taraftan olursa olsun kötü bir şey, yani korkutucu bir şey. Yani hiçbir türlü bir savaşın desteklenmesi söz konusu olamaz ama yani bu insanların psikolojisini de yani düşününce ben çok tuhaf oldum. Tabii ki bizim de psikolojimiz kötüydü. Yani Gence'de özellikle o gece yarısına doğru bombalanma sırasında sabaha kadar Türk televizyonları canlı yayın yaptı ve ben sabaha kadar uyumadım. Hani birisi daha sağ çıksın diye dua ettim. Tüm Türkiye belki o gün sabaha kadar uyumadık. O Gence'den, o apartmandan bir kişi daha sağ çıksın diye bekledik. O çocuğun benim elime dokunduğu şeyini hiçbir zaman unutmayacağız. Ama iki taraftan da inşallah savaş tekrar yaşanmaz. Yani bunu da söylemek istiyorum. Tabii ki hiçbir şekilde bir canın yok olması kabul edilebilir bir şey değil. İnşallah tekrar hiçbir taraf için yaşanmaz. Burada gördüğünüz ise Ermeniler tarafından hazırlanmış 10 setdən ibarət bir belə deyək ki prosesi görürsünüz. 10-cu set səngərin özü və bizim əsgərlər
karşıdan gelmiş ve gelerken bu gördüğünüz 10 səddin her birini geçmişler. Bu səddin hazırlanması için 30 ile yakın müddət sərf etmişler ümumiyyətlə ermənilər ve bizim əsgərlər bütün bu 30 sərhəddi her birini yani 3 saniyede 3 dəqiqə ərzində her birini geçmişler. Yani bu kadar çətin ve belə deyək ki karışık formada hazırlanmağına baxmayaraq bu formada geçmişler. Mesela biz bunu ışıqda belə görmürük. Evet. Bizim əsgərlər buradan keçərkən bu kemiğe kadar gidir. Məqsəd yani vakit etkisi yaratmak. Onun için istifadə etmişler ki vakit etkisi olsun ve o zaman ise onlar karşıdan buranı ateşe tutmuşlar. Burada gördüğünüz 7. səd olarak ise piyade əleyhinə mayınlardan istifadə etmişler. Her biri bu formada 3 cərgədə düzülmüşler. Hündür direkler üzerinde hazırlanmış bir set ve bunun aslında burada bir daha asan forması yerleştirilir ama normalde daha çətin formada yerleştirilir ve aralarını minayla döşürmüşler ki daha da zorlaştırsınlar. 5. set olarak ise bakın alçak direkler üzerinde meftil maniyeden istifade etmişler. Öyle tasarımlamışlar ki ne aşağısında ne de üzerinden geçmek olmasın, çetinlik yaratsın. Ve bu gördüğünüz 2. Dünya Müharibəsi zamanı tankları zərərsizləşdirmək üçün istifadə olunan bir səddir. Dəmir yol sədləri gördüğünüz kimi bunlar. Ondan bu formada tanklar için istifadə etmişler ki bunlarla birlikte fırlansınlar ve tankın hərəkətini məhdudlaşdırsınlar. Bu ise yine tanklar için hazırlanmış direkler müxtəlif materiallardan, betondan hazırlayırlar. Mayın bu şimdi. Evet, tank əleyhinə olanlar bunlar. Ve burada gördüğünüz ise tank əleyhinə xəndək. Böyle bir xəndək hazırlanmışlar ilk səd olarak. Ve gördüğünüz gibi toprağı bu istibura tökmüşler, ora değil. Maksat ise ora tökerlerse daha asan olurdu torpağı doldurup bu yana geçmek. O yüzden torpağı bu tarafa töküblər ve gördüğünüz o məftillərlə de üstünü böyle bu formada örtüdülər. Gelip geçsen bile çukur var. Çukuru Evet. geçsen toprak var, toprağa geçsen tel var. Evet. Teli geçsen Mayınlar var. Mayın geçsen direk var. Direğe geçsen Kirpiler var. Tank aleyhine kirpiler var. Evet. Demir yolu kirpileri var. Onu geçsen alçak tel var. Onu geçsen Evet. Hündür direkler üzerinde Ya HT'ler sen var. ezberleyemedin Evet. Yani gördüğünüz kimi bu kadar sədləri, bu kadar belə deyək ki, çətin hazırlanmış sədləri bizim əsgərlər, Azərbaycan əsgərləri böyük ruh yüksəkliyi ilə hər birini keçmiş, hər birini çox az müddətdə keçmiş ve bizim torpaqlarımızı azad eləmişlər. ben de onu diyecektim. Burası şu an biraz önce de söylediğimiz üzere bu 10'lu set belki de 20 yılda 30 yılda hazırlandı. Evet, onların Ama vaxtları vardı. Bu kadar arazide 30 yıllık hazırlıkları yani savunma hattını 44 günde Evet, Vatan tamamıyla Muharebesinde yendik. hepsini yendik. Helal olsun. Evet, bizim askerlerin böyle söyleyeyim ki igidlikleriyle, her biri vasıtasıyla bu formada her biri yenilmiş. Burada gördüğünüz radar qurğusu, ermənilər bunu koyup kaçmış ve kaçarken bizim askerlerimiz raket atarken tesadüf neticesinde üzerine düşmüş. Yani maksat bunun vurulması olmamış. Sadece tesadüf neticesinde bizim raket onların üzerine düşmüş. Gördüğünüz gibi ama patlamamış. Ama yanda göstereceğim eksponant onların maksatlı şekilde Tərtərdə yerləşən bir ailəyə atdıkları Smerç raketidir. Gəncə, Bərdə, digər bölgələrə atdıkları kimi yenə Smerç raketi vasitəsilə bir evə atmışlar və xoşbəxtlikdən raket partlamamış. Burada fotoğrafına bakabilirsiniz. Bu formada yerləşmiş, Tərtərdə yerləşəndir, bəli. Və bu iki eksponat arasında en büyük fark olarak onu izah etmek isterdim ki size. Bizim əsgərlərimiz ve bizim ordumuz onların texnikaları ilə mübarizə apardığı halda ermənilər məqsədli şəkildə bizim sivil əhali ilə, günahsız əhali ilə mübarizə aparmış. Şimdi çok özür dileyerek. İsminiz neydi? Mihin. Mihin. Hızlı bir şekilde geldim. Hızlı bir şekilde izin verdiniz. Plan program yapamadık ama çok güzel bir şekilde anlattın. Yayını alamadığımızda upuzun bir video oldu ama ben çok bilgilendim. Anlatışın çok güzeldi. Yetkililer de buradaki bize kolaylık sağladı. Video çekmek için çok kısa sürede izin verdi. Onlara da teşekkür ederiz. Sana da teşekkür ederiz. Çok sağ olun. Türkiye'den sizlere de çok selam getirdik. Çok sağ Sizleri olun. de Beğeninize çok sevindim. seviyoruz. Sağ olun. Sizleri de inşallah bekleriz. Çok sağ olun inşallah. Azerbaycan gezinde bana yardımcı olduğunuz için, Sen sağ ol abi yoldan ya. geçerken denk geldiğiniz için cansınız. Memnun oldum. Ben de Çok çok memnun memnun oldum. Daha oldum. buradasın misafir, daha sağlaşmıyoruz. Hadi görüşürüz. Sağ olun.